İzafi Təşkilatının təşkilatına Təmir Tikinti MMC-nin rəhbərliyinin qanunsuzluğuna zərər çəkmiş şəxslər Əhmədov Firuz Məmmədoğlu və digərlərinin qeyd olunan qanunsuzluqlarla bağlı müraciət etmələri əsasında tərəfimizdən Nərmanov rayon ərazisində yerləşən Təmir Tikinti İstehsal MMC-nin rəhbərliyi ilə əlaqə saxlanılmış və məsələnin araşdırılması üçün bir çox məsələlərə aydınlıq gətirilməsinə çalışmış. Və danışıqlar əsasında məlum olmuşdur ki, qeyd olunan qurum vətəndaşları aldadır və pullarını vermək istəmir. Bir neçə ay müddətində işləyən fəhlilərin pulları mənimsənilib və neçə aylardakı vətəndaşlar, yəni zərər çəkmiş şəxslər Bakı küçələrində MMC-nin qapısının gedib gəlməkdən çox çətin bir vəziyyətdə yaşayırdı, vəziyyət alınırdı. Qeyd olunan təmir tikinti istehsal MMC-nin rəhbərliyinin hərəkətləri ilə bağlı tərəfimizdən cənab prezidentə, cənab baş prokurora, cənab Daxili İşlər Nazirliyinə və Milli Təhlükəsizlik Nazirliyinə müraciət ünvanlanmışdır. Və müraciətimiz əsasında hal-hazırda Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsində araşdırma başlanılmış və qeyd olunanlarla əlaqədar olaraq biz bu günləri Azərqaz Asas Əmbər Cəmiyyətinə getmişik qəbula. Biz orada qəbul edən olmadı və Azərqazdan bildirildi ki, qeyd olunan MMC-nin rəhbəri Talıq Quliyevə bütün ödənişlər ödənilib və Azərqazın təmir tikinti istehsal MMC-yə heç bir borcu yoxdur. O işçilərin pulunu vermirsin, onda bizim günahımız yoxdur. O bizi maraqlandırmır, kimə aldadır, kimə pul verir və ya kömə pul vermir. Bizi maraqlandırmır. Bizi maraqlandıran odur ki, qaz xətləri çəkilib, biz ödənişləri etmişik, bizim bundan başqa heç nəyə qarşıcağımız yoxdur. Azərqazdan bizə bunu bildirdilər və heç bir qəbulu həyata keçirmədilər, hələ qapıdan da geri qaytardılar. Onu da qeyd edəyim ki, Azərqaz Səhmdar Cəmiyyəti qeyd olunan hadisə ilə bağlı heç bir araşdırmaqda və heç bir şey maraqlı olmadı. Bunun maraqlı olmamasında məqsəd odur ki, həqiqətən də qeyd olunan MMC-lər, yəni təcisat zamanı ayrılan vəsaitlərdən sözsüz ki, yuxarı qurumlara, Azərqaz kimi yuxarı qurumlara şapka verirlər, faiz verirlər. Bu da onu necə deyərlər, atı elə məsələ var, itisin ayağını tapdalamaz. Çox gözəl məhəllədir ki, Azərqaz da bugünləri MMC-ni müdafiə etməkdən çəkinmir. Azərqazın da rəhbərliyi bundan bağlı, dövlət neft şirkəti bundan bağlı qeyd olunan hadisələrdən bir dəfə birbaşa müraciət ünvanlanacaq və mətbuata açıqlamalar verməyimiz bugünlərə həm Azərqazı, həm də qeyd olunan təmir tikinti istehsal MMC-ni çox narahat edir. Bu səbəbdən də dünən axşam saatlarında iş saatindən sonraya zərər çəkmiş şəxslər dəvət olunublar. Mənim iştirakim nümayəndələr olaraq təmin olunmayıb və iştirak zamanı, görüş zamanı tərəflərə izah olunub, çoxlu bahanələr getirilib və Talıq Quliyev MMC-nin rəhbəri olaraq bir kuloq pulu stolun üstünə tökərək bildirmişdi ki, mənim bax pulum var, mən bu pulu sizə heç bir ödəniş etməyəcəm, gedin əlinizdən gələni arxaya qoymayın, mən heç kimi hərrəmirəm, heç kimi tanımıram, heç kimdən də çəkinmirəm. Bu da onun sözü, işçilərə də onu bildirib ki, ya işləri tam, mən hələ üstəlik bundan bir yana da 1100 kilometr, 1111 kilometr də qaz xətlərini çəkərsiniz, ondan sonra mən sizə baxaram, pulu verərəm. Yəni, açıq şəkildə meydan oxuyur, işçilərə qarşı öz gücünü bu fəhlə cəmatı göstərməklə özünü kimsə və ya nəsə hesab edir. O, Polanet Şallıq evinin sahibi olaraq özünü elə hesab edir ki, sanki yer kürəsinin sahibidir. Amma Şallıq evinlə yer kürəsini deyəsən çox qarışdırır. Şallıq evi planet adının daşıcısı olan Şallıq evinin rəhbəri kimi tanınan Talıb Quliyev eyni zamanda iddia edir ki və ona arxalanır ki, Azərbaycan Milli Mərkəzi Bankının rəhbəri Talıb Quliyevin xalası oğludur. Mənim arxamda kifayət qədər gücüm var, kifayət qədər adamım var, istədiyimi edirəm, edərəm də, məndən də heç kim kəllə-kəlləyə gəlməyə qalxmasın.
O Talquliyevin bildirdiyi ifadələr budur. Hədələnməkdən, təhqir etməkdən çəkinmir. Bir yerdən onlara zəng olunan kimi dərhal həmin zərərçəkmiş şəxslərə zəng eləyir. Firuz Əhmədova zəng eləyib təhqir eləyir. Söyüşlə onu təhqir edə bilir ki, sən niyə gedib bizdən şikayət edirsən, sən kimsən, şikayət edirsən. Bu kimi ifadələrlə, vətəndaşı təhqir eləməklə şikayətlərini geri getirməyə çalışır. Və bütün bunlara baxmayaraq, biz hiss edirik və açıq şəkildə görürük ki, MMC artıq onun barəsində bu iddialardan çox narahatlıq keçirir. Ona görə ki, dürən axşam, yəni görüş zamanı, bütün işçilər, yəni şikayətçi işçilərə, zərər çəkmişlərə təkid olunub ki, gedin şikayətinizi geri getirin. Yəni Talib Quliyev əslində özünün nə istədiyinə özü bilmir vətəndaşı təhqir eləyir, ya təhdid eləyir, ya deyir şikayəti, xahiş eləyir, şikayəti geri getirginə. Başa düşmək olmur ki, bu insan hansı məsələyə qulluq edir. Və MMC olaraq da təmin tikinti istehsal MMC qaz xətlərinin Bakı ətrafı qəsəbələrə qaz xətlərinin çəkilişi zamanı vətəndaşlara ödəniləsi, işçilərə ödəniləsi pulları mənimsəməkdə bu günlər tərəfimizdən iddiam olunur və o da iş icraçıları Fəxri Salahovu günahlandırır, Həsən adlı bir şəxsi iş icraçısına günahlandırır. Bildirirlər ki, onlara pul ödənişlər olunub və həmin ödənişləri onlar mənimsəyirlər. Halbuki Fəxri Salahov özü açıq şəkildə izah edir ki, mənə ödənişlər olmayıb, mənim bəli işçilərə verəcəyim pullar var və mən pulu ala bilmədiyimə görə də Talib Quliyevdən pulu ala bilmədiyimə görə də bəzi işçilərin pulunu deyə bilmirəm. Və Talib Quliyev də ona izah edir ki, bizim belə bir işçilərimiz olmayıb, hətta bunun danmağa belə çəkinmədilər. Eyni zamanda Talib Quliyev və qeyd olunan MMC-nin digər yəni rəsmləri vətəndaşlarla, işçilərlə 2012-ci ilin avqust ayında rəsmi dırnaqarası əmək müqaviləsi bağlayıblar və həmin bağlanmış əmək müqavilələri vətəndaşlara qarşı tərəfə təqdim olunmayıb. Və bu günlərin əmək müqavilələri gizlədilir və özlərinin dediyinə görə biz o əmək müqavilələri cırıb atmışıq, sizin əlinizdə heç bir əsas yoxdur. Amma MMC, Əmir Tikinti İstehsal MMC və digər yuxarı qurumlar, yəni Azərqaz bilməlidir ki, bunu sübut etmək, vətəndaşların həmin xətləri kimlə, hansı işçilər tərəfindən çəkilməsini sübut etmək heç də bizə o qədər çətin olmadı və ona görə ki, orada yaşayan insanlar, qaz xətləri, qazla təmin olunan şəxslər, vətəndaşlar hamı yetkinliklə təsdiq edirlər ki, həqiqətən də bu şəxslər orada bu qazın çəkilişini, xətlərin yenilənməsi, yeni xətlərin çəkilişini, işi icra edən fəhlə sinifi bu şəxslər olmuşlar. Yəni, bunun subu əmək müqaviləsi olmasa belə. Və burada təmir tikinti istehsal MMC-nin açıq şəkildə qanunsuzluğundan biri də odur ki, əmək müqaviləsi bağlanmadan qanunsuz olaraq işçi qrupu işə getirmək və kütləvi şəkildə vətəndaşları aldatmaq, bu yolla da vətəndaşları aldatmaq. Qanunsuzluğa qarşı bu günləri Azərbaycanda biz təşkilat olaraq mübarizə aparsaq da və digər dövlət strukturları və digər təşkilatlar da bu mübarizədə fəal iştirak eləsələr belə çox təəssüflər olsun ki, bu gündə elə bu kimi problemlər aradan qaldırılmır. Yaradılmış müəssisələr, MMC-lər fəaliyyəti və onların iş qabiliyyəti heç vaxt araşdırılmır. Əslində bunlar bir təhsilatçı qurum kimi fəaliyyət göstərirlər. Yəni, bu da odur ki, Azərbaycanda bu günlə təhsilatçı deyiləndə ilk növdə şapka verməklə, hansı işin örtbaslıq edəməklə, nəyəsə silməklə, çikli pulların yumulmasında istifadə olunan bir qurum kimi tanınır artıq biz bunları. Bizə başqa cür tanımağa da başqa bir imkan yaradılmış ki, biz başqa cür olaraq tanıya bilək. Bu səbəbdən də bizim bu günlər yəni istəyimiz, tələbimiz odur ki, qeyd olunan təmir tikinti istehsal MMC-nin işinin araşdırılması, zərərçəkmiş şəxslərin əmək haqqlarının dərhal ödənilməsi və MMC-nin fəaliyyətinə mütləq bağlanılması və barələrində günahkarların barələrində qanun vaxt şəkildə tədbirlərin görülməsi, cəzalandırılmaları. Bu günləri Azərbaycanda, İsmaillıda və digər bölgələrdə baş verən hadisələrin də arxasında bu kimi problemlər dururdu. Vəzifəli şəxslərin və ya vəzifəli şəxslərin qohumlarının vətəndaşlara beləcə bu kimi divan tutması, mənim arxamda adamım var, mən heç kimdən qorxmuram, mən filan gəlsənin adamıyam, mən kimin adamıyam, kimin qohumuyam, bu kimi faktlarla vətəndaşları cana doydurmaqla unutmasınlar ki, hər kəsin bir səbrinin bir qədəri var.
mən özüm bir hüquq müdafiəçisi olaraq, ali təhsilli bir şəxs olaraq dünənləri o şəxslə görüşəndə, Teymur Talib Quliyevlə görüşəndə öz səbrimi güclə basa bildim. Əsəblərimi çox çətinliklə cilovlaya bildim. Açıq şəkildə vətəndaşına təhqirlə danışır. Çəkinmədən, dövlətin adından bircə qov alıb ki, özlərini özlüklərində prezident elan eləsinlər. Amma açıq şəkildə, yəni artıq onlar özlərini ayrıca bir prezident sayırlar. Yəni bu dərəcədə qudurublar, bu dərəcədə özbaşına qalıblar, heç kimi hərdən bir sözü bu adı hala çevrilir. Çünki bizim bir çox müraciətlərimizdə dövlət qurumlarında işləyən şəxslərlə bağlı bu ifadəyə rast gəlinə bilər. Çünki biz gördüyümüzü, eşitdiyimizi yazırıq və rəsmi sənədlərə əsasən və digər sübutlara əsasən müraciətin araşdırılması üçün zəruri olan sübutları təqdim edirik və nə lazımdırsa qanunvericiyə əsasən tədbir görürük. Bu günləri yəni biz qeyd olunan MMC-nin qarşısında etiraz aksiyası keçirmək imkanımız da var. Çünki aldadılan şəxslər 7-8 nəfər deyil, sadəcə olaraq bizə müraciət edənlər 9 nəfərdir və bizdə olan məlumata görə 22 nəfər zərər çəkmiş şəxs var o həmin qurumdan. Biz də orada etiraz aksiyası keçirə bilərdik. Amma bugünləri bizim səbirli olmağımızın, yəni qeyd olunan etiraz aksiyası və piketlərin keçirilməməsində məqsədimiz ölkədə hər hansı bir xalçın yaranmamasında məqsəd daşıyır. Təbii ki, bizim müraciətlərimizə və qeyd olunan o Talib Quliyev kimlər üçün dövlət tədbir görməzsə, lazımı tədbir görülməzsə, bir mənalı olaraq bizim əlimizdən nə gəlir qanun çərçivəsində ona qarşı onu edəcək. Bunu edəcək, bunu bilməlidirlər və bunu da bilsinlər ki, biz mübarizəmizdə geri çəkilməyəcəyik. Çünki vətəndaşların ən axırıncı bir tikə çörəyini əllərindən alırlar. İndi də tələb edir, 6 aydan artıq çoxdur ki, vətəndaşlar pullarını ala bilmədikləri təqdirdə hələ də tələb edir ki, məcburi gəlib işləməlisiniz. Xoşun gəlmək istəyədən niyə işçi kimi bu işə getirməlisiniz? Nədir məqsədi? Hazır, necə deyərlər, hazır loxdadır da cəmatı. İşləyirlər 4 ay, 5 ay pullarını almalılar, sodu qovurlar, çıxır gedir. Nə vaxta qədər bu vətəndaşlar küçələrdə sürünməlidirlər Talib Quliyev kimi, Fəxri Salahov kimlərinin arxası üçün? Əslində, Fəxri Salahovun özü ilə mən görüşəndə o özü zərər çəkmiş olduğunu və aldadıldığını iddia edir. MMC qeyd edir ki, bütün işləri görəndən sonra Azərqaz ona pul verir. Azərqaz da bugün nə deyir? Zahir ki, biz bütün pulları ödənişləri eləmişik həmin MMC-yə. Qeyd təmir tikinti istehsal MMC-yə. Bu kimi adla fəaliyyət göstərən çoxlarla MMC-lər var. Məhz də heç bir-birinə fərqlənmir. Azərqazın özündə sual verilir bizə ki, hansı təmir tikinti istehsalı deyirsiniz? Bir nömrə fərqləndiricisi yoxdur, bir adında bir fərqlənmə yoxdur ki, konkret bir adama deyəndə bu qurumu tanıya bilərlər. Bundan başqa əmək haqqıları hansı qanunvericiyə, hansı normativə əsasən hesablanır, bunlar məlumdur. Ki, qonorar maaş verilməli idi. Hər qaz xəttinin çəkilməsinin metrə ilə ölçülməsi ilə qiymətləndirilir. Amma bu qiymətlər hansı tarif paketlərinə, hansı qanunvericiyə əsasən aparılır, bunu bilmək olmur. Və bir də Prezident Administrasiyasından Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə də müraciətimiz göndərilib. Hal-hazırda da və vətəndaşların özlərinin də ayrı-ayrı müraciətləri var və o müraciətlər də hal-hazırda araşdırılır və Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi tərəfindən bizdə hal-hazırda, yəni ki, bir az öncə bizə məlumat daxil olub ki, artıq o işlə əlaqədə nümayəndə qeyd olunan MNC-nin ünvanına göndərilmişdir, yəni gediblər. Biz hesab edirik ki, bugünlər bu kimi MMC-lərdən zərər çəkmiş şəxslər olduqda, hüquqların müdafiəsi ilə bağlı bizə hər bir şəxs, bir vətəndaş olaraq, bir həmvətən olaraq bizə müraciət edə bilərlər. Bizim təşkilat hər zaman vətəndaşların hüquqların müdafiəsində canla başla hazırdır. Dövlətimizin maraqlarına xidmət edərək hər bir vətəndaşın hüququnu qorumaq missiyasını öz üzərimizə getirmişik. Və biz də onu da açıq şəkildə elan edirik ki, bizim üçün fərq etməz, hüquqların müdafiəsi üçün zərri olan bütün addımları ataraq Talib Quliyev kimi və digər bu kimi şəxslərin qarşısında heç vaxtı aciz qalıb, vətəndaşların yanında isə məyus olmalıq. Talib Quliyev kimilər də bilməlidirlər ki, biz bu günləri və digər bu kimi təşkilatlar da bilməlidirlər ki, biz mübarizəmizdə sonuna qədər davam edəcək. Bu günlər əslində bu vətəndaşların tələbi ilk növbədə alacaqları maaşlarının verilməmiş maaşlarının tələbi deyil. Onların təhqir olunmasına qarşı mübarizədir. Onların alçaldılmasına qarşı mübarizədir. Aylarla evlərinin yanlarında üzqara qalmalarının
mübarizəsidir. Və eyni zamanda yeni il ərəfəsində dekabrın 31-in 30-unda çağırdılar ki, gəlin Bakıya sizin maaşlarınızı verək. Hər bir bölgədən Bakıya gələrək gəlin maaşlarını getirməyə çalışıblar. Və ondan sonra gəlib yanvar ayının 15-ində yenə də çağırırlar Bakıya. 5 gündən 10 gündən çağırırlar, dindirirlər, çıxırlar, təhqir edib salırlar yola ki, gedin, sizə pul verilməyəcək. Və nəhayət pulu şabaş kimi tökür stolun üstünə ki, vətəndaşa acıq verir Azərbaycan manatı ilə ki, bu günlər müstəqil Azərbaycan manatı ilə ki, bəli, mən buyum. Sanki Azərbaycanı müstəqil eləyən Talib Quliyevlər olublar. Sözüm bu qədər. Şikayətçilər də öz sözlərini, öz fikirlərini bildirsinlər. Hamının problemini özü bilir. Və orada yiyintilər, yəni hansı qanunsuzluqlar baş verir, nə görüblər, nələrin şahid edirlər. Həqiqətən də müəllim qeyd etdiyi kimi təmir tikinti istehsal cəmiyyətindən bizi MMC-dən bizi həqiqətən aldatmışdılar. Pulumuzu vermirlər sadəcə olaraq. Çox bəhanə gətirirlər. Məndən də daha zəng edib deyil, təhqir edir ki, bəzi-bəzi sözlərlə, axmaq sözlərlə təhqir edir. Sən niyə müraciət eləmsən, niyə ərzə yazmısan, ged ərzəni geri götür, gəl işin işdə. Mən də dedim ki, qayıdır. Siz işlədiyimi ala bilməmişəm. Hələ siz deyirsiniz ki, bir 2 ay, 3 ayda əlavə işləyin. Nə vaxtsa mən qazanıb, pul qazanıb uşaqlarıma pul aparmalıyam. Sadəcə olaraq mən xahiş edirəm ki, mən verdiyim ərziyə açıqlama verilsin hər bir tərəfdən. Dünən saat 7 radələrində bizim bu vəkillə bağlı öz qrup başlarımız getmişdik. Həm müdariyyə bəli getirir, açmaq, pulu səbdiləməyə. Biz hansı ki, 3 ayı işləmirik, həmin o pulumuzu gözlür ki, bizim o pulumuzu versinlər. Amma bizi işə dəvət edirlər. Amma biz isə ona etiraz edirik. Onun görə mən xarş edirəm bu, nədir, bu TV kanalından və qeyri, nədir, nadirlikdən, bu işə baxan, məsuliyyət daşıyan insanlara mən xarş edirəm, birinci. Ki bizim bu işimizə baxılsın, baxılsın, bu dövlət işidir bu, buna baxılsın, arasın və bizim pulumuz, əməkimizi bizim versinlər. Və kimlərdə orada günah varsa, onlarda cəzalandırsın, cəzalandırsın onlar. Bu pul göstərdi də onun hamımızın, onu dedi ki, aksi dedi, öz sözünü dedi, amma bizə pul demişdi, amma onu vermədi bizə. Təzəl qabağı biz getmişik, getdi adama 100 manat pul verdi. O pulun qabağında. Verəcəyik, gən işləyin. Gən işləyin, pul verəcəyik. Biz də orada ehtiyac edirik ki, yox, pulumuzu, əməkumuzu biz almayınca, oktyabr, noyabr ayın pulu. Hələ almamışıq biz. Ona görə dedim, biz, yəni biz, mən yox biz, yəni işləməyəcəyik. Ona görə bu ünvanla bağlı biz qeyri yerə də işləyirik, yəni şəxsi işləyən işləyirik. Yəni bu işimiz də elə də qalır. İşi ehtiyac elədik, bu ünvanla da elə bizi talib. Qəllim, hələ də bizi qeyri, sonra faxı prorab, bizim o prorab master, o da orada elə birinci məsuliyyət daşıyır taldan sonra. Yəni ki, bunlar bizi arxan eləyirlər, bu həftə olacaq, gələn həftə olacaq, elə bu həftə, gələn həftə üçüncü aydır. Üçüncü aydır ki, bizim pulumuzu, əməkimizi ala bilmirik. Onu bir xarş edirəm mən, dövlət strukturuna ki, bizim bu TV kanalından ki, bu işlə məsuliyyət daşısınlar və bizim pulumuzun qaytarılmasında və onların da cəzalanmasına əməl eləsinlər. Artıq həqiqətən mənim adı çağırdı idarəyə, rəisin özü, müdürün daha doğrusu. Çağırdı, dedi ki, mənim lazım olan qədər pulum var. Kloku stolun altından çıxartdı, tökdü stolun üstündə çevirdi səhsində, dedi, görün nə qədər desə pulum var. O da bilmirəm. Verməkdə fikrim yoxdur. Bu cürlə bizə deyir, görmüşsən özüm, sonra lazım olan yerə, deyirdi, harada gelsin, müraciət edəsəyir, mən heçimdən nə qorxanam, nə səkinəm. Biz əllə boş peşər yola saldılar, dedə çıxın bir. Deyir, harada gelsin, yer. Mən də yoldaşların dediyini təsdiq edirəm. Dünən saat 7-7 yazısı hərəsində mən də olmuşam həmin otaqda, tabi mənim otağında pulu mən də gözümün qabağında tökdü stolun üstünə ki, mənim pulum var. Biz də
sözlə atır Fəxrinin üstünə. Fəxri bizim paragrafımız olur. Fəxri də deyir ki, mən idarədən pul alamam. Və harada istəyirsiniz, gedin şikayətinizi edin. Mən heç kimlə qorxmuram, birinin əvəzinə 5 dənə gedin əzrə yazın. Mən sizdən xahiş edirəm, sizlərdən xahiş edirik, yəni bizim bu fəhlə sinifinə, fəhlə şikayətinə baxılsın. Çox xahiş edirəm. Çox sağ olun.